Xoş gördük Şahnar müəllim. Dəvətimizi qəbul elədiyinizə görə sizə təşəkkür edirik. Mən ümid edirəm ki, bizim bu söhbətimiz Daha TV-nin tamaşaçıları üçün, izləyiciləri üçün çox maraqlı olacaq. Mən də inanıram ki, maraqlı olar inşallah. Dəvət etdiyinizə görə mən də sizə təşəkkür edirəm. Mən sizin verilişlərin bir çoxuna baxmışam və mən sizə deyim ki, məmnun olmuşam. Mənə ləzzət verib doyuruz. Xüsusilə Sələddin Xəlilovla, professorla, görüşünüz başqa siyalılarla. Çünki siz mahiyyətə çox, fəlsəfəyə çox fikir verirsiniz. Hətta söhbətlərinizin birində dediniz ki, hansı illər arasında mən saydım Almaniyanın 100-dən çox filosofu olubdur. Bunu demişsiniz mənə. Bu məni hədsiz dərəcədə beynimə yatıbdır ki, hə, elə Almaniyanın da inkişafı Almaniyalı filosoflardır, o düşüncədir. Cəmiyyəti irəli aparan bu düşüncədir. Biz çox təəssüf ki, bu sahəyə heç necə də şeiriyyət, həm deyim, bədili o qədər aid olmuşuq, belə düşüncələrə çox dərinliyinə gedə bilmirik, bu isə cəmiyyət ləncidir. Elə biz bugün bu mövzuda söhbət eləyəcəyik. Niyə görə? Daha doğrusu, bu mövzunu biraz da şərqə yayacaq. Niyə şərq rasional düşüncədə vaxtı ilə dünya mədəniyyətini idarə edən bir qütb idi, amma indi idarə olunan bir qütb idi? Çevrilib, haqlısınız. Şahlar müəllim, demək mən sizin bu Kamilləşən Bəşəriyyət kitabını oxudum. Əvvəla belə bir kitab yazdığınıza görə sizə bir ziyalı olaraq, alim olaraq təşəkkür edirəm. Çünki burada çox rasional fikirlər var. Mən elə ilk suala buradan bir giriş elədim, şərqlə bağlı özümüzü aid eləmək üçün mövzuya. Bu kitabda siz o rasional dəyərlərə istinad olaraq dini mətnlərdən istifadə edibsiniz istinad kimi və mənim yadıma düşür ki, mən Bernard Lewis var, şərqşünas, onun bir belə bir kitabı var. Azərbaycan dilinə də tərcümə olunub. Müsəlmanlar harda səhvə yol verdi. O kitabda təxminən 14-cü əsrə qədər, 15-ci əsrə qədər İslam dünyasının intibahından, necə nəhəng bir mədəniyyət yox, mədəniyyətdən də daha böyük sivilizasiya anlayışına yaxın bir intibaha gəlib çıxdıqlarından danışır və birdən-birə okeana, ticarətin okean yollarına çıxması ilə bağlayaraq, digər faktorlarla bağlayaraq bizim geri şərqin, xüsusilə İslam şərqinin geriləməsinə danışır. Və burada maraqlıdır ki, bizim digər belə deyək, araşdırmacılar, filosoflar o İslamın o rasional mahiyyətini 10-cu əsrdən sonra, 12-ci əsrə doğru, 13-cü əsrə doğru mistikləşdirilməsinin səbəb göstərirlər və o dövrdə nə hadisə baş vermişdi? 12-ci əsr, 13-cü əsrdə o sxolastik İslama qarşı bir mistik İslam yarandı. Yəni, dəyərləri, anlayışların demək olar ki, hamısı mistikləşdirdilər, reallıqdan uzaqlaşdırdılar. Eyni proses əslində eynən 13-cü əsrdə, məsələn, flagellantlar deyirdilər olaraq, xristiyan dünyasında da baş vermişdi. Özüm qamçı ilə döyənlər, mistik, İsa'nın o mistik gözünə tapılanlar falan. İndi burada məni düşündürən bir sual var ki, siz bu Azərbaycan bir ziyalısı kimi, Azərbaycan alimi kimi bu rasional dəyərləri, rasional anlayışları aparıb o dini mətnlərə bağlayanda, bu dinin o materialist, rasional tərəflərinə belə deyə də yanaşmağa, çəkməyə, mövzunu ora çəkməyə fikrindəsiniz, yoxsa belə deyək də, sxolastik İslamın, sxolastik şərqin içində girmiş o mistik ənənənin bir davamıdır bu. Yox, birinci versiyanızı mən tərəfdarıyam. Yəni, İslamın gəlişi, bərqərar olması İslam dünyasına, İslam dövlətlərinə, onun coğrafiyasına, İslam cəmiyyətinə çox böyük müsbət təsirləri olubdur. Şərq xalqlarının içərisində. Misal üçün, mən Əbdülsalamın sözü ilə deysəm, təqribən Quranda 750-dən çox ayə var ki, elmi müdafiə edir. Amma bu demək deyil ki, din elmi əvəz eləyə bilər və yaxud elmin qarşısında duran vəzifələr yerinə yetirir. Belə İsrail olubdur. Ancaq İslam mədəniyyətinin yaranması, cəmiyyətdə ailədən tutmuş böyük cəmiyyətlərə qədər idarə olunmada bu mədəniyyət Quran ayələri vasitəsilə, İslam vasitəsilə səfərbər edibdir. İstən müharibələr dövr olsun, istən dirçilik dövr olsun və bu cəmiyyətlər inkişaf edib gəlibdir. Ancaq burada mənə elə gəlir, İslamın büdrəməsi, o dediniz kimi geriləməsinin əsas səbəbi bizim universitet təhsilinə, ali təhsilinə münasibətdə səhv buraxdı. Deməli, o zamanları İslam dünyasında universitetlər, yəni ali təhsil ocaqları olubdu. Amma onlar şəxsiyyətlər ətrafında yaranıbdı. Yəni, Tusinin ətrafında, İbn Sinanın ətrafında
bu şəxsiyyətlərin hər biri də 7-8 fən deyə, predmet deyə də dərs demək qabiliyyətində olub. Musiqidən bir adam universal olubdur. Musiqidən, riyaziyyatdan, astronomiyadan və beləliklə 7-8 fəndən dərs verib və yüksək səviyyədə də veriblər. Amma burada qüsur burada olub. Çünki universitetlər şəxsiyyətlər ətrafında yarandığına görə şəxsiyyətlər doğulur və ölür. Bu adam öləndə universitet bağlanır. Və deyək ki, kitabxananın davamlı inkişafı aradan çıxırdı. Əslində onların yığdığı bütün kitablar oğlanları ailəsi tərəfindən qayğısız qalıb və tamamilə yox olub gedir. Qərb bunu tez başa düşdü. Şəxsiyyətlər ətrafında universitetlər yaratmadılar. Universitetlər yaratdılar. Hər fənni bir adam, bir müəllif, bir alim dərs edir və bunların birinin ölünməsi universitetin bağlanmasına, kitabxananın dağılmasına gətirib çıxartmadı. Orada qərbdə elm üst-üstə gələ, toplana-toplana, çox inkişaf etdi. Kafedralar ətrafında. Bəli. Amma bizdə isə bu çox geri qaldıq. Ondan sonra bu uzun söhbət olar, məncə böyük söhbət olmaz. Bartın kəşfi, odlu silahların kəşfi, onlar çox uğurla istifadə edib müsəlmanları özlərinə tabi edə bildilər. Demək ki, bizim bu kitabda, bu Kamilləşən Bəşəriyyət kitabında dinə istinadımız tamamilə o dinin içindəki strukturundakı rasional dünyadır. Bən, haqlısınız. Baxır, buradan ikinci mənim bir sualım doğdu. Siz bu kitabda bir iqtisadi inkişafın intellektual təzahürü kimi bir K indeksi təklif eləyirsiniz. İndi bu kitabı oxuyan, mənə sizə hətta bu kitabı göstərir. Bu türklər üçün çap olunmuş kitabdır. Türkçəsi, bu Anadolu türkçəsində çap olunmuş kitabdır. Burada elə o kamillik indeksi, sizin o təqdim elədiyiniz kamillik indeksi iqtisadi bir göstəricidir. Bəli. Yəni, iqtisadi cəhətdən bir toplum inkişaf elədikdə onun fərdləri də kamilləşir. Bəli. O kamilləşmə prosesi siz burada yenə də rasional bir dəyərə bağlayıbsınız. Halbuki biz min illərdir ki, ən azı bir 10-cu əsrdən başlayırıq, o Mənsur Həllacın tabelədi dönəmindən üzü bu tərəfə, şərdə belə bir anlayış var ki, kamillik bir mənəvi, bir spiritual, biraz da mistik, yəni biraz daha belə radikal izaha keçsək, bir dəyərdir. Amma siz burada kamilliyi toplumun iqtisadi inkişafının nəticəsi kimi, insan ölçüsü kimi, meyarı kimi göstərirsiniz. İndi mən burada yenə də bir şərqlə bağlamaq istəyirəm bu söhbəti. Mən sözün açığı istəyirəm ki, bizim söhbətimiz öz reallıqlarımıza, öz gerçəkliyimizə bağlı olsun. Yəni bizim bu daha düz yol. Elmi düşüncəmizin sosial həyatımıza bir təsiri olsun, bir mesajlar götürsün oraya. Ona görə indi mən burada sualımı belə bir sonluqla yekunlaşdırmaq istəyirdim ki, sizcə şərq toplumu, yəni bax bu min ildir ki, bu kamilliyi mistik, belə deyək, spiritual bir anlayış olduğunu qəbul eləmiş və buna inanan toplu birdən-birə o kamil insanın öz qonşuluğunda yaşayan bir intellektual insan olduğu, bir rifahın yaxşılaşmasında əməyi, rolu olan insan olduğuna inandırmaq asan olacaq bizə? Bu suala mən belə deyim ki, mən öz dünyaya baxışımı təqdim etmək üçün bir iki sayda postulat qəbul etmişəm. Əvvəlcədən onu deyim ki, mən cüman edirəm kamillik, təsəmavi bir anlayışdır, o yer üçün də deməli doğru bir anlayışdır. Və bu postulatın əsasında kamilliyə tərif vermişəm. Biz həmişə kamillikdən danışırıq, danışırlar, danışıblar indiyə qədər bundan sonra, amma kamillik nədir, onun tərifi verilmir. Gəlin çalışaq, kamilliyə tərif verək. Tam elmi bir yanaşma. Tabi elmi bir yanaşma. Tamamilə düzdür. Elmi yanaşaq və kamilliyə tərif verək. Mənim baxışıma görə hər bir insan, mən, siz, ətrafımızda olan hər bir kəs iki mənəfə daşıyıcısıdır. Şəxsi mənəfə, bir də ictimai mənəfə. Biraz onu deyim ki, bir halda ki, biz şərq adamıyıq və biraz da dindən danışdıq. Misal üçün, Allahın kamilliyi sonsuzdur. Niyə? Allahın heç nəyə ehtiyacı yoxdur. Nə doğulubdur, nə doğacaqdır, heç nəyə də ehtiyacı yoxdur. Ona görə onun kamil olmamağının əsası yoxdur. Təzə dünyaya gəlmiş körpənin kamilliyi sıfır. Onda kamillik dediyimiz həmin o kəmiyyət sıfır və sonsuzluq arasında dəyişə bilər. Məni götürsəniz, mənim həm deməli şəxsi marağım var, həm ictimai marağım var. Sizin şəxsi marağınız var, ictimai marağınız var. Hər kəsin şəxsi marağı var və ictimai marağı.
Amma postulat budur ki, hər bir kəsin şəxsi və ictimai mənafelərinin nisbi cəmi vahid. Bax, postulat budur. Bu edən sözcə, əgər mənim şəxsi mənafeyim 60-dırsa, bu, axı, vahiddir. Demək, 60%-sə, deməli, 40% mən ictimai mənafeyə daşıyıcısıyam. Hansısa bir kəs 80% ictimai mənafeyəsi 20% şəxsi mənafeyə daşıyıcı. Və yaxud da tərsinə, kimisə 80% şəxsi mənafeyə daşıyıcısı, onun ictimai mənafeyi 20%-dir. Bu nə deyə sözdür? Tez keçmək üçün. Yəni, bu adama görəv verərsən, 80% özünə işləyəcək 20% cəmiyyət. Amma ictimai mənafeyisi çox olanlara görəv verərsən, yəni bu kadr təyinatına, dövlət idarə etməzcə, sən ictimai mənafeyisi çox olan adamı seçərsənsə, o 80% dövlətə işləyəcək 20% özünə işləyəcəkdir. Bax, bunu nəzərə almaq üçün. Onda mən kamilliyə tərif verirəm. İctimai mənafiyinin şəxsi mənafiyə olan nisbəti hər bir kəs üçün kamilliyə misalıdır. Belə baxanda tarixdə minlərlə misallar gətirə bilərik. Padşahlardan misal gətirə bilərik, peyğəmbərlərdən, sərkərdərdən kamillik nətər oldu. Misal üçün, bizim yaşlı nəsil Stalin də tez-tez istinad edirlər. Stalin də bu baxımdan kamillik yüksək oldu. Onun şəxsi mənafiyəsi olmayıbdır. O insanları öldürübdü, öldü şəxsi mənafiyəsinə görə qisas almayıbdı. İdeoloji öldürübdü və özünə də heç nə götürməyib, hətta oğlum belə dəyişməyibdi. Onda belə çıxır ki, kamillik anlayışının bir ziyanlı tərəfi də var ki, hə? Yoxsa? Yox, məncə kamillik anlayışı, kamil birində çox, birində az olanda həlbəttə ziyanlıdır. Əgər kamilliyə misalı ikidə birdən az olanda ziyanlıdır, da özünə işləyəcəkdir. Niyə görə dedim? Məsələn, Stalin faktında kamillik artıq, belə deyək də, o insanları o totalitar bir ideoloji maraqı həmsələ gələcək nəsillər bunu eləyəcəkdir. Stalinin, Leninin, Marksın o ideyası doğru ideyadır. Tüm bəşəriyyət cənnətə tərəf gedir. Siz 17-ci əsri götürün, bir də 13-cü, üçün 13-cü əsrdə tək əl hakimiyyət olub, şahanşahlıq, padşahlıq olub. Amma 17-ci əsrdə devlər yoxuyub, gəlin parlament eləyək, cəmaatın da fikirlərini öyrənək. Parlament qruplar, bu ictimailəşməyə qarşı gedən bir addımıdır. İctimai fikri nəzərə almaq. Başqa bir siyasi məsələdir o cəmiyyət. Mən cüman edirəm ki, bu bəşəriyyət geniş-tez, yəni o sosializm, komünizm ideyası tərəfinə gedəcək və deyək ki, Skandinav ölkələrinin çoxu sosialist ölkələridir. Və burada bir təkamülü qabaqlamaq cəhdi biraz. Bəli, tamamilə düzdür. Biz təkamülü qabaqlamışıq. Ona görə Stalin elə bunu faktıydı. Tamamilə düzdür. İndiyə qədər mən o elə ifadə eləmim. Təkamülü qabaqladığına görə varlıları öldürür ki, qoy, amma siz üstəd olsun. Bu təkamülü qabaqlama, yaxşı termin oldu. Bu başqa bir məsələdir. Götürün, peyğəmbərlər. Peyğəmbərlər həmişə ictimai mənəfəyini daşıdığına görə onun alidəçiləri olubdur, onun dalıncan gediblər. Sərsərdələr şəxsi mənəfəyi yüksək olduğuna görə, baxmış, şəxsi mənəfəyi yüksək olsa da, o da alqışlanıbdır. Deməli, Napolyonu götürün, İskəndəri götürün. Amma indi bizim bugünkü cəmiyyətimizə gəldik, o postulatlara qarşı, iki postulat. Postulatın biri budur ki, hər bir kəsin şəxsi və ictimai mənafelərinin nisbi cəmi vahiddir. İkinci postulatımız da bu olsun ki, ictimai mənafenin şəxsi mənafeyə nisbəti kamilliyi ölçüsü, kamilliyi ölçüsü. Əslində əvvəlində çoxlu neft milyonerləri olubdur. Hacı Zeynalabdin bəy Tağıyev olan üçün nə seçilir kamilliyinə görə? Niyə? İctimai mənəfəsi yüksək olubdur. Hmm. Görsə onun keçisini demirlər, boyun demirlər, buxunun demirlər, amma işin ictimai mənəfəsi müsbət olubdur. Ona görə bu nisbəti biz nəzərə alsaq, hər kəsin kamilliyi ölçə bilərik və dövlət vəzifələrinə təyinatda olanda kamil insanlar təyin olunmalıdır. Yəni, şəxsi mənəfəsi yox, ictimai mənəfəsi yüksək olan insanlar təyin olunmalıdır. Onda onlar insan olacaqdır. Bir görəvli bir insandan, çox görəvli bir insandan mən bu söhbət aparanda dedi ki, misal üçün, onu necə təyin edəcəksiniz? Sual məndən, mən dağılma gəlir. Necə təyin edəcəksiniz? Baxın, bir neçə misal deyim, çünki bu çox əhəmiyyətlidir. İkinci Dünya müharibəsinin sonunda, may ayının axırlarında Stalin generaliteti danışdırır generalları. Generalların biri danışır, uğurlu bir general olub, döyüşdə qazancı çox olubdur.
Stalin bunu da biraz kaçır, gülümsüyor, hoşuna gelir. Deyir, başka bir deyilesi sözün var mı? Deyir, yoldaş Stalin, ben Berlin'den gelende bir 3-4 tane şey götürmüştüm. O kömürde aldılar, şey olmaz. İsterim onu mənə qaytarsın. Deyir, Erzel'in üstünü yazarım. Erzel de vardır, çivinden çıkardır Erzel'ini verir, Stalin üstünü yazır. Yazır verende, sağ olun yoldaş Stalin, sağ olun deyir, oxu. Oxuyanda yazır ki, polkovnikin siz zibilini özüne qaytarın. Generala yazır. Generala yazır, polkovnik. Oxuyanda polkovnik deyir, yoldaş Stalin, mən generalım deyir, yox, sən polkovniksin. Niye? İctimai mənafisi onu anlatmışdı generalı. Muzey materialımı, zihniyyat əşyamız kimi haradasa əşyalar götürmüşdü. Stalin dedi, ona zirze buldu. Sən qalib gəlmiş bir dövlətin generalı. Eyni şey Zhukov'la da Stalin de var. Deyir, Zhukov, sən nə tərk buna getdin ki, mebel qarnituru getdin. Biraz belki proletar mahiyyətindən gəlirdi. Yani, mən elə gəlir düşüncədən de, marksizmdən gəlir. Mən ictimai və şəxsi mənafidən danışanda ağlıma biraz da onu yaxşı oldu ki, bir Sovet hökuməti ilə bağladı. Ağlıma bir şey gəldi. Bizim məsələn cəmiyyətin, tək bizim yox, ümumiyyətlə post-sovet ölkələrinin ən çox əziyyət çəkdikləri məsələ ilə bu şəxsi mənafiyin, ictimai mənafiyi üstələməsidir. Yəni bir vəzifəyə qoyulmuş, bir belə deyək, ictimai öhdəliklər daşıyası adamları daha çox şəxsi mənafiyələrinə xidmət edəməsidir. Bir müstəmləkə xalqı olaraq, yəni uzun müddət bu Rusiya, Sovet, ondan əvvəl Çar Rusiyası, əsarətində olan xalq olaraq, bunu bir müstəmləkəçiliklə əlaqələndirə bilərik şəxsi mənafiyimizin ictimai mənafiyədən üstün olmasını, yəni üstün tutmağımızı. Yox, çünki o ictimai mənafi bizim deyil də, onu bizim üçün yaratmışdılar, bizim üçün eləmişdilər. Mən də bundan razıyam ki, biz onun mahiyyətini bir o qədər dərk etməmişik. Bu səviyyədən asılıdır da, düşüncə səviyyəsindən asılıdır. Amma mən güman eləyirəm ki, bu ondan əlaqələndirməyək. Bu Sovet quruluşunun o tətbiqi zamanı, Sovet o nəzəriyyənin həyatda tətbiqi, kolxozların, savxozların yaranması, şərtlər, qanunlarla tənzimlənməsi məsələsində qüsur verdi Sovet dövləti. Nə qüsur verdi? Deyək ki, kəndçiyə dedilər ki, 20 qoyundan artıq qoyun saxlaya bilməzsən. 6 sotka torpaqdan artıq torpaqın olmaq ola bilməz. Və yaxud məmura dedilər ki, öz adına maşın ala bilməzsən. Bunlar qüsurlu qanunlar. O qüsurlu qanunlardan da çıxmaq üçün insanlar yüz fırıldaq aylatdı. Maşını öz adını almadı, qaynanasının adını aldı, evi öz adını almadı, nə bilim, qohumunun adını aldı. Bunlar onu körladı. Bu hadisə Sovet dövlətində o şəxsi mənafiyyə hədsiz dərəcədə standart bir limit qoymuşdu. O səhvidir. Görürsən mi, eyni ideologiyanın Çin yaşayır, seri dağıldı. Çində o limiti götdülər. Çində bu saat milyonerin sahibi, bəlkə də Avropada kənar çoxdur. O limiti götdülər. İstəyirsən varlı olursan, ged ol yunan. İstəyirsən dövlətə, xalqa işləsən, gəl məmuru. Bax, belə eləyil. Mən elə gəlir ki, o marksizm idə tətbiqində buraxılmış səhvlər idi. Mən belə düşünürəm. Sizin doğru tətbiqi hissəsində toxundunuz. Bir də onun formalaşması, yaranması hissəsi də var idi də. Yəni, varlıların və yaxud kiminsə əlində müəyyən bir əmlakı var idi, onu zor gücünə alıb ictimai belə deyə əmlakə çevirmək, ictimai bir... Onlar hamısı qüsurları. Amma Çin bunu çox densampin elədi məncə, çox uğurla bu problemi həll elədi. Çinin bir də söykəndiyi o mənəvi dəyərlər də buna, o bu dili dəyərlər də bu kommunizmə biraz yaxın idilər. Bəli, bəli. O az arzulamaq, azla qani olmaq. Elə öndə yaxşı oldu, bizim söhbətimiz çox maraqlı bir sujet əsasında gedir. Yəni, çox təbii bir sujet yaranır. Burada Çinə gəldik, çıxdıq və şərq fəlsəfəsində. Çinin kommunizminin uğurunu, belə deyək də, sosioloqlar, müxtəlif bu sahənin alimləri də Çinin mənəvi dəyərlərinə bağlayırlar. Müdürlük dəyər. Müdürlük dəyərlərinə. Bu dizimin digər o dəyərlər ki, var ki, onlar insanı xoşbəxtliyin azda, yəni arzulamamaqda görürlər. Yəni, bu dizmin əsaslarından biri nə idi? Nə qədər xoşbəxt olmaq istəyirsənsə, az arzula. Çox arzuladıqca öz bədbəxt olar. Bəli, arzun azalarsa xoşbəxtliyə tez çatar. Və burada elə biz indi bu iqtisadi indeks kimi ki, bu kamilliyi götürürük, bunu iqtisadi uğurun bir nəticəsi kimi götürürük. İqtisadi uğur başlanğıcında bir fəlsəfəsi var idi ki, çox işlə çox qazan. Çox işlə çox qazan, bu gün artıq gəlib çıxmışıq biz onun nəticəsi olaraq istehlakçı bir dünyaya. Çox qazan,
və çox arzula, çox tükət, çox istehlak elə. İndi burada yenə də o ənənəvi o Çindən gələn, şərqdən gələn o nəfs məsələsi ilə bizim bu indeksin bir toqquşması ortalığa çıxır. Yəni, biz bu vaxta qədər bəşəriyyətə bütün o fəlsəfi təlimlər deyirlərdi ki, nə qədər ki nəfsün sahibisə, nə qədər ki nəfsün kontrolu, nəzarəti öz əlindədir, bir o qədər xoşbəxt olacaqsan, bir o qədər kamil insan ola biləcəksən. Amma biz indi bu iqtisadi uğura bağlayanda bu kamilliyi biz artıq çox arzulayan insanın kamilliyindən belə deyək, söhbət eləmiş oluruq. Kamilliyi riyazi ifadə edeyim. Kamillik bərabərdir. Bir kəsir xəttinə sürətdə ictimai mənafidir, məxrəcdə şəxsi mənafidir. Deməli, kamillik bərabərdir, ictimai mənafidir. Kəsir xətti nəfs kimi götürmək olar. Olar, valla, olar. Deməli, əgər sürətdə ictimai mənafidir, məxrəcdə isə deməli, şəxsi mənafidir. Mən biraz öncə dedim ki, Allahın kamilliyi sonsuzdur. Niyə? Nəfsi yoxdur. Yəni, məxrəc sıfırdır. Nəyi sıfıra bölsən, sonsuz alınacaqdır. Maraqlı bir model aldığımız burada. Kəsir xəttin götürədə nəfs kimi. Demək ki, şəxs o kəsir xəttinin üstündədirsə, tamamilə şəxsi mənafi. Demək, üstündədirsə şəxsi mənafi. Burada isə deyir ki, dünyanın özünün inkişafı, bəşəriyyətin inkişafı. İndi 7000 il götürək, 10000 il götürək, misir şironlarından bəri mi götürək, baxsanız, dünya inkişaf edir. Tövlükdə bəşəriyyət bir canlı orqanizmdir. Və bu canlı orqanizm gün və gün, il və il, 100 il inkişaf edir, gəlib bu günə çatıbdır. Gəlib bu günə çatıbdır. Bu günə gələn cəmiyyətin inkişaf etmiş hissəsində yaşam fəlsəfəsi ictimai mənəfi üstünlük verirlər. Yəni, o dediyiniz milyonerlər var ki, misal üçün Tony Shoney deyilən bir Koreya ya Çin mənşəli Amerika milyarderi var. Deyir, mən pul qazanında sevinmirəm. Mən pulu paylayanda sevinirəm. Ona görə görsənsə bir milyoner öz kəndində böyük bir kənd salır, biri şəhər salır. Pul paylayanda sevinir. Götürün, hamımız tez-tez deyir, Bill Gates-i götür. Bill Gates-in xərclədiyi pullar milyardlarlandır. Özdə ictimaiyyətə xərclədiyi pullarını. Bu nəyi göstərir? Bu ilə xərcləməyəz də, bu kəsirin məxrəcində qalardı. O kəsirin məxrəcindən çıxmaq üçün o pulu xərcləyir, yuxarı xərcləyir ki, kamil yarsın. Onda biz deyirik ki, kamil. Əgər xərcləməsəydi, Bill Gates-in kamilliyi də olardı heç nə. Oligarxların kamilliyi kimi. Bill Gates sözünü oligarxlar kimi aparmır. O qazandığı pulun bir səsini cəmiyyətin özünə qaytarır. Təmənnasız qaytarır. Burada artıq biz pulla intellekt arasında bir əlaqə tapdıq. Ki, intellektin səviyyəsi yüksək olanda, artıq o dediyiniz pul intellektual bir həz mənbəyinə çevrilir. Buna rəftar eləmək. Başqa bir milyarderim mən oxumuşam, həyatıyla tanış oldum. Həyatında 15 əşyadan istifadə edir. Karavatdır, televizordur, soyuducudur, maşındır və xırda para. İhtiyac yoxdur çoxuna. Deməli, biz özümüzü elə bildiyinən ki, süni ehtiyaclarla, süni tamamilə bəyək dediniz, ehtiyaclarla özümüzü yüklüyürük. Sonra da altından çıxa bilmirik. Altından çıxa bilmirik. Dünyanın indi axarı gətirib elə bir yerə çıxardıb ki, bugün kütlələrin, Ortega Gasset'in 20-ci əsrin əvvəllərində dediyi o kütlələrin qiyamı, bugün artıq bir virtual dünya kimi, sosial şəbəkələr deyilən bir dünya kimi, başqa bir formada təzahür edib. Yəni, bugün artıq bir kütlələr üçün bir virtual dünya yaradılıb, onlar üçün bir dəyərlər sistemi yaradılıb və orada bizim o dediyimiz, bax, bu kamilliyə doğru aparan dəyərlər, bu elit, ali dəyərlərin heç bir belə əhəmiyyəti, funksionallığı yoxdur. Və mən bu kitabın adını oxuyanda istər-istəməz bu çoxluq və azlıq məsələsi, adilik və alilik məsələsi haqqında düşünməyə özümü belə deyim, məcbur elədim və buradan belə bir sual doğdu. Elə onu düşünürdüm ki, sizlə görüşəndə söhbətimizdə də bunu müzakirə eləyək. Sokratdan üzü bu yana bu çoxluq məsələsi, bu bəşəri belə deyim, kütləvilik məsələsi tənqid olunan bir məsələdir. Ki, kamillik individual bir məsələdir. Bəşəriyyət kamil ola bilməz. Çoxluq kamil ola bilməz. Bunu, məsələn, şərq sufilər bizə öyrədirdilər ki, siz sufilər necə deyirlər? Sufilər Allaha ancaq tək halda,
belə deyək, o yolu gedərək, o eşq yolu ilə digər o sufilin təqdim elədiyi yolları, mərhələləri keçərək tək halda individual qovuşma mümkün idi. Məsələn, dəstə halında, qrup halında belə bir fənafillah mümkün deyil. Fənafillah tənhanın belə deyim, çata biləcəyi bir mərtəbədir. İndi biz burada bu kitabın adı Kamilləşən Bəşəriyyətdir və kitabın hədəfi də Kamil Bəşəriyyət. Siz necə düşünürsünüz? Bu bir utopik düşüncədir mi? Bunu birinci kitabın adı ilə bağlı deyim. Həməşə Səlahəddin müəllim bizim dilimizi çox, deməli, yaxşı, mükəmməl bir dil olduğunu deyir. Bu kamilləşən bəşəriyyət sözünü rus dilinə çevirəndə rus dilində söz tapılmadı. Və Azərbaycan dilinin bax, bu temada, bu sözdə rus dilindən yüksək olduğu ortalığa çıxdı. Rus dilinə buna kamilləşən bəşəriyyət qoymadılar. Belə ad qoyuldu. Putka Salişenstvo. Mükəmməlliyə gedən yol. Qaldı ki, qədim Yunan filosofların dediyi, bizim sufilərin dediyini mən də bəyənirəm. Həqiqətən kamillik fərdə aiddir. Amma biz onu burada kütlə, cəmiyyətdən danışanda mənə elə gəlir ki, kütlə və yaradıcı insanlar şəklində bu kontekstdə yanaşsaq yaxşıdır. Kütlə yaradıcı ola bilməz. Yaradıcı dedik. Yəni, kütlənin əlinə qələm verəcəyən 4 sətir şeir yazsın, yaza bilməyəcəkdir. Bəzən deyirlər, xalq mansı. Xalq mansı. Xalq yaradıcılığı deyilən bir... Bir şeydir, bu, belə şey yoxdur. Bu, fərdin yaradıcılığı. Sadəcə, biz onu qeyd edib, o müğənninin, o musiqini bəsləyən adamın adını yaddan çıxartmışıq, adını qoymuşuq xalqa. Eyni şey bizim başımıza gəldi. 91 nəfər adam Azərbaycanda hakimiyyət dəyişir, dalbadalca baş verdi, Camran Bacırov, Vəzirov, Mütəllibov, nə biləyəm, belə getdi. Bir çox ziyalılar, başda deyək ki, Ziya Bünyatov olmaq şərti ilə ki, bu Azərbaycanın Şırma tərəf yaxınlaşdığını gördülər və belə qərar gəldi Heydər Əliyev bu işə cəlb olunsun. Və bu işə 91 nəfər adam ziyalı Heydər Əliyevə müraciət etdi nəticədə. Heydər Əliyev gəldi, sonrası məlumdur. Siz də təxminən bu dərin, o mədəniyyətin kökününə gələn fikri dəstəkləyirsiniz ki, kamilləşən bəşəriyyət bir utopik ideya ola bilər. Və bəşəriyyət buna doğru can atmalıdır, getməlidir. Bəli. Amma bu demək deyil ki, çoxluq nə vaxtsa... Yaradıcı insanlar başqadır. Bayaqdan iki dəfə, üç dəfə Səlahəddin müəllimin adını çəkmiş. Mən inanıram ki, bizim bu söhbətimizə baxacaq və onun bizim söhbətimizdə bir neçə tezislə razılaşmadığını yəqin ki, bizə bildirəcək. Onun biri belə idi ki, hətta mənim beynimdə, ağlımda bir başlıq kimi qaldı ki, kamillik səmavi anlayış deyil. Siz laf əvvəldə belə bir ifadə işlətdiniz. Səlahəddin müəllim həm də filosof olduğuna görə, həm də şərq filosofu olduğuna görə, daha çox şərq fəlsəfənin şərq məktəbinin davamçısı olduğuna görə, Səlahəddin müəllim bu kamillik anlayışını biraz göyə, Allaha, Tanrıya, o spiritual dünyaya bağlayan bir filosofdur. Onun əsərlərində, onun kitablarında var. Biz bayaqdan əslində biraz elmi fəlsəfəsindən danışırdıq. Və Səlahəddin müəllimə də fəlsəfənin içində bir elmi sual vermişdim. Bu kəşf, ixtira və icadla bağlı. Biz onu söhbət elədik, amma mövzumuz o qədər şaxələndi ki, biz onu öz belə deyək, tamaşaçılarımız üçün, izləyicilərimiz üçün onu rahat aça bilmədi. Çox, mən sonra oturdum, baxdım o öz söhbətimizə. Gördüm, çox şaxəli danışmış orada. Amma indi siz daha dəqiq elmlərdən gəlirsiniz. Ona görə mən istəyirdim ki, bax, bunu bizim Azərbaycan cəmiyyəti üçün bizə baxanlar və bizim bizdən baxıb gedib sonra da digər dostlarına danışanlar, insanlar üçün olsa, bir, iki məsələni, bir, elm nədir, təhsil nədir? Çünki mən özüm müşahidələrim əsasında belə bir fikirə gəlmişəm ki, biz sanki Azərbaycanda təhsilin varlığı ilə elmin yoxluğunu biraz elə bil örtbastır eləmək istəyirik. Yəni, təhsil var, da elmin olub-olmamağını o qədər də dərinə getməyir. Belə bir, belə bir hal müşahidə eləmişəm. İkincisi, icad, ixtira və kəşf. Bu anlayışlar nə deməkdir? Və Azərbaycan elmində bunların hası yoxdur. Mən onu deyim sizə, mən digər dəqiq elm nümayəndələrinə fərqli olaraq mən təcrübə fizikam, yəni nəzəri deyil, təcrübə öz əlimlə işləmiş adamam, ona görə bu terminlər mənə daha çox yaxındır, özdə nəzəri cəhətdən yox, daha canlı mənə yaxındır. Dünya üzrə deməyim, eseri üzrə deyim.
Kəşf çox nadir fiziki, kimyəvi, bioloji hadisələri kəşf olunur və Azərbaycanda, Gürcüstanda, Ermənistanda kəşf diplomu alan bir adam yoxdur. Tək Azərbaycanda üçdə bir diplom alan bir adam olur. Bu saat mən onları izah edib, onda siz bu qeyri-müəyyənlik aydın olacaqdır. Kəşf prosesi xarakterizə edən kəmiyyətlər arasında qanuna uyğunluq tapan adama deyirlər ki, bu qanunu filan kəşf edibdir. Misal üçün, Newton iki göy cismi arasında və yaxud bir göy cismi, bir yer cismi arasında cazibəni Newton qanunu şəklində cəzb edir ki, onların kütlələri ilə düz aralarındakı məsafənin kvadrantəs mütənasibdir. Bu kəşfdir. Bu kəşfdir. Amma qollu tərəzi ki, bazarda şəkillər, bu ixtiradır. Həmin kəşfdən törüyən ixtiradır. Burada, deməli, möcüzəmi deyək, bundan ibarətdir ki, tərəzi min illərdir, məlumdur. Amma onun qanunu 17-ci, 18-ci əsrin Newton tərəfindən tapılır. Yəni, qanun tapılmamışdan qabaq, intuitiv olaraq insanlar tərəzidən istifadə edib. Amma sonra oldu, deməli, tapıldı. Bu, ən yaxşı izah olunur Ohm qanununda. Fizikada orta məktəbdə təqribən 8-ci sinifdə, indi ola bilsin, bu 9-dadır, dəyişir tezdir. Belə bir qanun var ki, elektrik dövrəsindən keçən cəryan cərginliklə düz, müqavimətlə tərs mütənasibdir. Bunu deməli, cəryan hadisədir, elektrik hadisə, yüklü zərrəciklərin nizamlı hərəkatıdır cəryan. Bu nizam, yüklü zərrəciklərin nizamlı hərəkətinə qanun verifdir o. Deyibdir, yüklü zərrəciklərin nizamlı hərəkəti, yəni cəryan, cərginliklə düz, müqavimətlə tərs mütənasibdir. Cərginlik artırırsan, cəryan artıracaq. Müqavimət artırarsan, cəryan azalacaqdır. Həmin qanun əsasında hazırlanan bizim çözərmə lampaları, həmin qanun əsasında deməli, elektrik çaynik, elektrik simavarı, elektrik peçi, elektrik üçü, bunlar hamı ixtiradır, icad. Hardan əmələ gəlir? Ohm-un qanunundan ixtira gəlir. Ohm qanundan törüyən icadlardır. İcadlardır ki, deməli, mən müqaviməti artıraram, ya müqaviməti azaldaram, azardan da vakumda olan metal, wolframdan cəryan çəkər, cəryan çəkdikcə onun qızarması artar, bir əsr artıraram, cəryanı qızartma bir əsr artar, bir əsr artıraram, el yanana qədər, yanmamışa qədər daha doğrusu artıraram, onda işıq verəcəkdir. Buna da lampa deyəcək. Və yaxud da elektrik çayını, dediyimiz çayını, cəryanı artırarsan, elə eləyərsən ki, o qızma halına kimi o tel qızar, və suyu qaynadar, evi isidər. Bunlar isə ixtiradır. Deməli, kəşf hadisənin xarakterizə eləyən parametrlər arasında qanunla uyğunluğu sözlə də ola bilər, riyaziyyatla da ola bilər, formula ilə də olar, qanunla da bunlar kəşfdir. Deməli, Newtonun qanunu kəşfdir, Ohm qanunu kəşfdir, elektroliz qanunu kəşfdir və s. və s. Amma o kəşfdən törüyən, praktik əhəmiyyətə malik olan, hansı ki, deməli, bu isə ixtiradır. İndi sual olunur ki, Azərbaycanda o kəşf diplomu alan var, yoxdur. Bunu mən eseri üçün dəqiq biləm, yəni bu mənə yaxın temadır, ona görə biləm. Bir ildə eserdə bir nazirlik vardı, O kəşf və ixtira diplomları verən nazirlik idi. Misal üçün, əgər siz Bakı Dövlət Universitetinin bir müəllim üçün bir ixtira müəllifliyi göndərirdin ora, orada ekspertizadan keçirirdilər, ya verirdilər, ya vermirdilər. Deməli, ixtiraya eseri miqyasında, eseri dövründə ildə təqribən 70 min adam ixtira diplomu alırdı. 70 min adam. Amma kəşf diplomu ildə 13, 14, 15 nəfər alırdı. Kəşf o qədər nadir və böyük hadisədir ki, budur. İxtira diplomunu poçt vasitəsilə göndərirlər müəssisəyə. Müəssisədən gedib o diplomu alırdın, rektorda bir fırkaz verir ki, Şahlar müəllim mükafat ixtirası var. Amma kəşf diplomunu göndərmirdilər universitetə. Kəşf sahibini Nazirlər Kabinetinin dekabr ayında bir iclası olardı. O 13 nəfər adamı çağırıb orada başnazir səviyyəsində olurdu ki, sən təbiətin belə bir qanla uyğunluğunu tapırsan, ədin sıxıb, ordenin medalını da verir. Eyləz Babayev deyilən
Politexnik üzvü bir müəllimi. Onun çəkiş diplomu var. Nəcür var? Eyləz Babayev cavan olarkən, aspirant olarkən Moskvada bir Bauman Texnik Universitet var. Bauman Universitet, evet. Texnik Universitet. Orada aspirantıdır. Rəhbəri akademikidir. O, adadan akademiklər aspirantla az məşr olduğuna birdən kiçik rəhbər deyilən bir elmlər namizədi də buna verirlər. Bu Eyləz Babayev, o kiçik alim, yəni elmlər namizədi və akademik, insan bədənində, sümükdə, insan bədəninin sümüyündə cədinliklə bağlı kəşf diplomu aldılar. Bu hamısı kosmosda uçan kosmonavtların bədənində gedən proseslərlə bağlıydı. Bauman Universiteti də profilli bir universitet idi. Bu işlərlə məşğuldur. O zamanlar Eyləz Babayev elə-belə o üç nəfərin bir üçün kəşf diplomu alıbdı. İkinci bir adam yoxdur. Amma biz kəşf diplomunun qədirin, qiymətini bilmədiyimizə görə Eyləz Babayevi o birisindən necə deyərlər, fərqləndirmədi. Eyləz Babayev də 3 il, 5 il gördü ki, qiymət yoxdur. Çıxdı, getdi xaricdə, haradasa Amerikada bir böyük laboratoriyalıq edir. Bu da elmə münasibətdən gəlir. Neyin əməli idi? Biz onu əlimizin içində qaldırmalıydıq, ona şərait yaratmalıydıq, onu universitet daxilində vəzifələrlə yükləməli idi, çünki gəncləri yetişdirsin, olmadı. Bir misal da deyim, çünki elmdən də söhbət saldınız, təhsildən də, bunlar içində o qədər böyük temadır. Bir nəfər var, Nadir İbrahimov. Nadir İbrahimov Bakı Dövlət Universitetinin fizika fakültəsini qutarmış bir adamdır. Şamaxıda astrofizik işləyib, bu gəncadan Mars planetini o qədər gözəl öyrənib. Beynəlxalq Astronomlar Cəmiyyəti Mars planetində iki kraterin adını Nadirin adına veribdir. Nadir krateri. Yəni, Marsda Azərbaycanın adını daşıyan iki krater. İki krater. Bir, Marsda demək, səmada, göydə, kosmosda olan bir cisimdə Nadirin adı verilib. Biri Nadirin adına, biri də onun Qubanın adınadır. Qubanın. Siz bunu internetdə də baxsanız, tapa bilərsiniz. Nadir öz adını göyə yazıbdır. Amma yerə yazdıra bilmir. Azərbaycanda qədrin qiymətini bilmədilər. Deməli, belə nadir adamlar, yaradıcı adamlar, təbiətin hadisəsidir. Biz elə bilməyin ki, Üzeyir Hacıbəyov, Səməd Vurğun, bir də yetişər. Amma təbiətin hadisəsidir. Bu elə-belə hər doğulan uşaq nə Səməd Vurğun, nə Üzeyir Hacıbəyov olacaqdır. Elə bu söz alimə də aiddir. Ona görə xaricdə belə adamları çox yaşadırlar. Bilirsən niyə? Çox yaşadırlar ki, bəlkəm yeni bir söz də deyəcək. Kəşf elədir. Yeni bir şey də deyəcək. Misal üçün, deməli, Hawking, bəli, Hawking budur da. Misal üçün, 29 yaşında xəstə olan adam 75 yaşına qədər yaşatdı. Hətta barmaqları hiss edilən kompüter, xüsur kompüterlər icad etdilər. Niyə? Bəlkəm yeni bir söz deyəcək, bəlkəm daha yaxşısın deyəcəkdir buna. Biz isə ona görə bütün dünyada belə yaradıcı insanlara qayğı dövlət tərəfindən çoxdur. Ona görə yox ki, ona görə ki, qoy yaşasın, qoy yenisini yaratsın. O yeni yaratmaq niyyəti ilə adına, familiyyətinə hürmət eləməz. Bu elə oradan irəli gəlmirmiş ki, məsələn, tutaq ki, qərb dünyası o kamilliyi intellektlə ölçdüyünə görə, o intellekti olan, o beynindən qanunlar kəşf eləyə bilən insanları qoruyub saxlayır ki, ondan faydalansın. Həm cəmiyyət... Tamamilə dözləyirsiniz. Şalan Məmələ bu kitabından ətrafında bir söhbəti qurulun və bu kitabın mövzularının şərqə, öz cəmiyyətimizə bağlamaq istəyirik. Və buradan kitabın içindəki ideyaların, düşüncələrin davamı olaraq, siz burada kitabın içində də veribsiniz o Dünya İnkişaf İndeksi cədvəli. Bəli. Və sonra sizdə biz bir cədvəl də var indi orada. Biz onu istəyirdim o cədvələ baxaq. Orada çox maraqlı bir kəlmələrdən istifadə edibsiniz. İqtisadi cəhənnəmdən iqtisadi cənnətə doğru ölkələrin belə bir inkişaf xətti. Bəli, bəli. Azərbaycan bir cəmiyyət olaraq, bir toplum olaraq bu iqtisadi cəhənnəmdən iqtisadi cənnətə doğru gedən yolda bizi nə gözləyir, nə izləyir? Çox maraqlıdır və buna biz diqqət yetirməliyik. Bu günümüz üçün yox, gələcəyimiz üçün o vacib olandır. Bu qrafikdə təqribən 100
90-a qədər dövlətin bayrağı var. Bu qrafikin absis oxunda o dediyimiz K faktoru durur. O mən tərəfdən ki verilibdir. İctimai mənəfin şəxsi mənəfi olan nisbəti. Əgər bu 20-dirsə, deməli bu ödən sözdür ki, bu 20-nin 19%-ını bu ictimai mənəfiyə işlədir. 1% şəxsi mənəfiyə işlədir. Bu qrafikin bu sağ tərəfində bu nöqtədə duran dövlətlər elə birinci cənnətə yaxınlaşırlar. Yəni belə deyək ki, biz dünya bərqərar olandan bəri cəhənnəmdən cənnətə doğru gedirik bu dünyada. Cənnət, cəhənnəm o dünyanın deməli terminləridir, xarakterizir və eyni zamanda bu dünyanın da xarakterizir etmək. Elə dövlətlər var ki, cəhənnəm, əhalisi cəhənnəm əzabı çəkir. Elə dövlətlər var ki, onun əhalisi elə bir cənnətdə yaşayır. Bu cənnətdə yaşayan dövlətlər İsveçrədir, Norveçdir, nə bilim, Hong Kongdur, Danimarkadır. Misal üçün, Amerika burada haradasa 10-cu, 15-ci yerdədir, Yaponiya. Bu balaca dövlətlər daha asanlıqla cənnətə tərəf gedir. Axı, bunlar silah satmır, bunlar tip avadanlığı satmır. Bunlar deməli elm avadanlıq satmır. Bunlar neft satmır. Bunlar niyə belədir? Bunlar hər bir vəzifəyə o adamları təyin edirlər ki, seçirlər, təyin edirlər ki, onların ümumi mənafeyi şəxsi mənafədən üstündür. Belə adamları tapıb satdılar, qoyurlar, ondan sonra o düşüncə o adamı öz vəzifəsini idarə edəcəkdir. Elə adamları seçib vəzifə qoyurlar ki, onların ictimai mənafəyi daha yüksəkdir. Və burada maraqlı, burada bir bu qrafikdən bir mənim ağlıma bir fikir gəldi. Demək, cənnətə fərd olaraq ruhani yolla getmək olar, amma toplum olaraq cənnətə düşməkdən ötürü iqtisadi inkişaf yolunu izləmək lazım. Bəli, bəli, bu tamamilə düzdür. Və bu qrafik onun göstəricisidir. Göstəricisidir. Burada mən bu qrafiki qurdum, bu 21-ci ildə dünya vəziyyətidir. Bu, BMT-nin deməli, inkişaf proqramının nəticəsidir. BMT-nin ən axırıncı 21-ci ildir. Hələ 22-23 elan olunmayıb. Dolanda Allah qoysa onları da istifadə edəcəm. Burada ən çox xoşuma gələn Türkiyənin inkişafıdır. Türkiyə son 10 ildə hədsiz dərəcədə böyük sürətlə inkişaf edir. AKP hakimiyyəti dövründə. Bəli, son 10 ildə çox böyük. Yəni, mən bunu özüm də istədim. Türkiyə artıq üfüqü xəttə çıxır, yəni cənnətin düz yoluna çıxıbdır. Bu yoxuşu qalxıb. Yoxuşu qalxıb, nə gözəl dediniz, heç mən. Yoxuşu qalxıbdır. Ərdoğan hakimiyyətinə qədər Türkiyədə təqribən 70-80 universitet olub. İndi bu saat Türkiyədə universitetlərin sayı 230-a çatıbdır. Yəni, bu qısa müddətdə universitetlərin sayının belə sürətlə artması çox böyük əmələ gəlibdir. Və üstəlik, bu ölkələr ancaq texnologiyadır. Bu ölkələr texnologiya. Yəni, mən onu demək istəyirdim ki, biz bayaq dedik ki, təbii sərvət satmırlar, qaz satmır. Texnologiya. Zavod satır. Saruşka satmır, onun fabrikini satır. Tankı satmır, zavodunu satır. Kompüter texnologiyası satır. Bəli, bəli. Proqram, kompüter proqramları satırlar. Hə, Türkiyə artıq, deməli, bütün məhsulları iki yerə bölmək olar. Metal tutumlu, elmi tutumlu. Bütün bunlar, hamısı metal tutumlu məhsullar sayılırdı. Elmi tutum məhsul istehsal edə bilmirdi. İndi Türkiyə artıq elmi tutumlu məhsul istehsal nədir? Pilotsuz uçuş aparatları. İnvestisiyanı insan ağlına, insan intellektinə yatırmaq lazımdır da bu yola çıxmaq. Bəli, başqa yol yox. Cənnətə gedən, iqtisadi cənnətə gedən trasa çıxmaq. Başqa yolu yoxdur, ancaq budur.